I was made for you. The storm in your eyes, in your eyes, in your eyes. You cannot escape from me. The gods above and our destiny. You cannot escape from me. Əziz izləyicilərimiz, hal-hazırda illərdir sizə sevə-sevə təqdim etdiyim Femina Xəzdəri Qaleriyasında keçirilən yeni il tədbirinə baxmağa dəvət edirik. Podiumda möhtəşəm bir dəfilə izləməklə gözəl bir şopping edə bilərsiniz. Elə isə ekrana yaxın eləşin və bu sujetimizi mütləq izləyin. Xanım kimi, həm də bir iş adamı kimi. İstəyirəm, bax, bugünkü bu təəssüratlarınızı bizimlə bölüşəsiniz. Çox gözəl, möhtəşəm bir orqanizasiyondur. Femina onsuz da hər zaman zevkli seçimlərindən, zevkli kolleksiyasından fərqlənib. Mən çox bəyəndim, çox gözəldi. Bugün baxıb gördüyünüz modellərdən gözaltı etdiyiniz oldu? Bir neçə dənəsi. Hətta bir neçə dənəsi. Və xanımların nəzərinə çatdırım ki, bu günə özəl olaraq xüsusi indirimlər də var. Buna görə də mütləq xanımlar, Femina, gəlin və özünüz üçün gözəl bir xəz seçin. Təşəkkür edirəm, Ələ. Çox sağ olun, minnətdarım. Uzun illərdir Femina'nın fəaliyyəti ilə tanışıq. Gözəl xanımlarımızı gözəl zövqlü xəzdəriləri ilə sevindirirlər. Əlbəttə ki, bu hər bir
bəyin ürəyincə olar ki, gözəl xanımlarına bax bu gözəl xəzdərlərindən alıb hədiyyə versinlər. Həm də bu günə özəl olaraq endirimlər də var. Hə, nə gözəl. Bu gün endirimlər də var. Qoy olsun bəylərimiz, xanımların sevindirsin. Ziya müəllim, sizi təbrik edirəm. Xanımların adından deyirəm, biz Feminanı sevirik. Və bugünkü bu möhtəşəm tədbirdə bu cür gözəl endirimlər etmək və bayram öncəsi xanımları sevindirmək, yəni bu sizin hər zaman missiyanız olub bir Femina olaraq, yenə də sizi təbrik edirəm. Çox sağ olun. İlk öncə dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik. Yəni bizim amacımız zaten odur, xanımları sevindirmək, insanları sevindirmək. Bizim xidmətimiz, bizim işimiz sadəcə satmaqla bitmir. Biz satışdan sonra xidmətimizə görə Feminayıq. Çünki insanlar bizə inanır, güvənir və biz daima çalışmışıq ki, insanların, müştərilərimizin inamını itirməyək. Bir müştəri itirmək, min müştəri itirməkdir. Biz daima bu prioritetlə çalışmışıq ki, insanları qazanaq, onlara güvənəcəyi bir şirkət, güvənəcəyi bir firma yaradaq. Və şükür Allah ki, bu yolda əmin addımlarla irəliyirik və daima xanımlarımızın xidmətindəyik. Onlar üçün dünyanın ən yeni modellərini, ən fərqli modellərini, həmin növbəti illərin ən yaxşı formalarını, modellərini onlar üçün gətirməyə çalışır. Bir ədəd olan modellər var. Bəli, elə modellərimiz var ki, sadəcə Azərbaycan xanımları üçün, sadəcə Femina müştəriləri üçündür. İnşallah buyur, bəli. İnşallah sizə də təşəkkür edirəm bir daha. Və düşünürəm ki, bugün istisnai endirimlərdir. Bugün ayın 24-üdür. Bugün olan endirimlər sadəcə bugünə məxsusdur. Amma bugündən sonra yeni illər əfəsində 31 dekabrdan öncə və sonra bir müddət endirimlərimiz olacaq. Təbii ki, bu səviyyədə yox, amma daha böyük bir endirimlərimiz olacaq. İnşallah insanlar yaxınlaşıb istədikləri malları əldə edə bilərlər. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun. Tədbirin özəlliyi odur ki, bütün Feminanın xəzlərinə hal-hazırda 70% inanılmaz şok endirim var. Əlbəttə ki, bu gün saat 11-ə qədər. 12-yə qədər. 12-yə qədər. Amma qiyməti sizə göstərəcəm. Ən son. Bəli. Yaxın. Yəni, şok. Şınşıla üçün çox bəli. Münasibdir. Şok qiymətdir. Kapüşonla olan şınşıla, papağla olan şınşıla hər zaman olmur. Hər zaman olmur. Bu yeni 2020-ci ilin ən ilk kolleksiyasıdır. O da sizin əlinizdədir. Məhtəşəm də yaraşır. Könül özü deyir ki, bu mənimdir. Bu mənə başqa cür yaraşır. Yəni başqa özümün də var da, yəni gələndə üzərimdə də bilirəm. Təbii rəngi olduğu üçün, təbii rəngi olduğu üçün ecazkar rəngi var bunun. Yəni çox gözəl yaraşdı. Həm də toxunanda hiss edirsən nə qədər incədir. Bu şişi var. Bir alqışlayaq Könül xanımı, xahiş edirik. Çox gözəl görsən. Çox gözəl görsən. Mübarəkdir. Xoş günlərə geyinməyiniz arz edirik Könül. Rəylə Harmoniyanın çəkilişi daha hazırda davam edir. Çox sağ olun, minnətdar xanımlar, gözəl xanımlar. Çox sağ olun, mən tərəddüd edirdim. Ülgəy xanım biraz məni ürəkləndirdi ki, yaraşır sənə. Sən hər şeyin hər gözəlinədir layiqsən. Ona görə də Elviyə çox sağ ol, yəni məni ürəkləndirdin. Alqışlayaq. Gəl bir alqışlayaq Könülü. Bir belə poçunda gəl. Gəl. Bir dəqiqə, bir dəqiqə. DJ-dən musiqi xahiş edirəm. Modern gəzişi ilə. Femina ailəsi üçün bir canlı ifa edim. Femina'ya benden
sözü gözəl Allahımıza, sonra isə bizim kollektivə dərin təşəkkür edirəm. Bilsinlər ki, bu işlər, bu sayəyə çatmaq, bu səviyyəyə çatmaq tək mənim və qardaşımın işi deyil, sizlərin dəstəyi ilə olmuşuq, bu səviyyəyə çatmışıq və eyni zamanda gözəl siz müştərilərin sayəsində çatmışıq. Allah ad verirəm öz Allahlığına xatir, hər kəsin işini avant, bərəkət eləsin bizim işimizi də inşallah. Ben de belki siz özünüzü de takdim edelim. Burada bir dene ya. Sıfır var. Sizce birinci rakamı neçedir? Beş. Sonra? Üç. Kimde sıfır var? Kaldırsın elini. Kimde sıfır var? Gökhan Bey. Gökhan Bey ümumiyyətlə ayağı yüngüldü. Hem şey yaxşı olur hediyeler olur. Kimde sıfır var? Sende var. Sonra? Orada var. Hamı da var. Bəli. Ama heyecanlandırın da. Ürəklər partlasın. Ben zoran işleyim ben. Bakın. 30. 30! Tebrik edelim. Tebrikler getirmek istedim ya. Şöylesen. Hakkı yazılmaşın zahmet olmasa. Ha, buyurun. Sen neysin tabii ki? Bir işlersen. Valla bizim... Sadece olarak her. Sizin masada eyleşin. Müellimin kızıdır. Buraya ilk defa de konak gel. Hansı üniversitesi? Bakı Devlet Üniversitesi'ne. Bravo Bakı Devlet Üniversitesi. Hediyemizi kazandı gitti. Ebru. Harada olsa sen gel. Haradasın, haradasın. Çok muhteşem oldu. Çok muhteşem oldu. Allah size hamdolsun, razı olsun. Allah ruzumuzu, bereketinizi, her şeyi getirsin size. Amin, ne iyiyim be. Babası bir kere dört defa yaşayacak burada. Bu 69'du, buyur. Bakmadan. Ama Rusya'nın bir deyge. Aziz Müsüfer Riyatlı'nın sədri. Kimdir ki sədri? Özür dilerim çıksa, özüne. Tarih statüsü verebilir misin? Tabii ki. Merhaba. O zaman... Kemal Aksız da bakmadan seçir. Ona göre ben aramak istiyorum. Yok gözlerdi, öyle mi? Ay Allah. Bakma. Gör de eşit. Beneviş, Ruslan Beneviş. Ay. İki regan var burada. İki regan var. Aklı sekiz. Kim o? Ne olabilir? Hansı regan? İki. Bravo! Bakmadan. Bakmadan. Bakın. Sizce ne şey olabilir? 52. He? 52. 52. Siz de 52 dedi. He? Buraya gel. Tebrik ediyorum. Tebrik ediyorum. Erki hanımı tebrik ediyorum. Güzel seçimdi. Güzel seçimdi. Hatta hanım Sankt Petersburg'dan geldi, bunu giyilemedi. Bizim kulağımızın bəxti günleri şanslıdır, çok şanslıdır. Hem hediyeni unuttu, hem de güzel bir şuba seçti. Her iki şuba güzeldir. Herkesi tebrik ederim, çok sevindim. Şubamız olduğu için.
Ümumiyyətlə, Filminanın çox modelləri həddindən artıq gözəldir. Həm rəngarəngdir, həm ekskluzivdir, həm təbii xəzdərlərdir. Yəni, hər tərəfli. Xüsusilə, mənim modellər çox xoşuma gəlir. Yəni, ürəyin istəyən kimi modellər var burada. Gödək, uzun, o pritalinli deyirlər də, yəni bədənə oturan. Çox gözəl modellər var. Nə olmasın? Mən sizi Feminada VIP salonuna dəvət etdim. Aha. Çünki siz VIP-lərə layiqsiniz. Çox sağ olun. Buradakı VIP otaqdakı bu modellər yeganə elə modellər var ki, məsələn, bu götürdüyünüz model, başqa bax vitrində olan model bax, dünyada cəmi olmayan, bir ədəd. Bəli, bəxan, olmayan modellərdir. Çox xoşuma gəldi. Çox gözəldir. Həm rəngi gözəldir. Həm burada aplikasiyalar deyirlər də, bu əllə toxunan işlərdir. Bunlar çox gözəldir. Mən uzun illərdir xəzdənilərinin demək olar ki, böyük həvəskarıyam. Və Filminanın da xəzdərisi məndə var. Olub hədiyə da, olub, yenə bəli. Hədiyə də olub. Özüm də gəlib ürəyimə yatan əlbəttə ki, xəzdəri götürmüşəm. Və yenə dostluq da, dostluq eləyirik. Bizim xanımların da dostudur. Çünki heç bir xanım gəlib Feminadan əli boş qayıtmayacaq. Ümumiyyətlə, Feminanın bir devizi var. Bu qış hər xanımın xəzi olsun. Bəli. Çox böyük endirimlər var. Çox böyük kredit şərtləri ilə xanımlar yaxınlaşa bilərlər, əldə eləyə bilərlər xəzləri. Yetər ki, sizin istəyiniz olsun və Feminaya gəlin. Feminada rəhbərlik bütün bunları məsuliyyətlə öz üzərinə götürüb və onu ona görə sevilir ki, insanların, yəni xanımların zövqünü oxşaya bilib. Başa düşürsənmi? Ona görə də əlbəttə ki, bu böyük, bu gözəl, bu yaraşıqlı Filminanın əlbəttə ki, hər şey sahibindən asılıdır. Sahibi də baxmayaraq ki, bu cür xəzdərləri başqa ölkələrdən, mən hesab edirəm ki, bir neçə ölkədən gətirilib bu xəzdərləri. Və o çətinliyi, o məsuliyyəti öz üzərlər götürübsə və eyni zamanda bura gələn qonaqları hədiyə ilə yola salıbsa, əlbəttə ki, o deyirlər ev sahibinin. Yəni, bu iş adamının həcinin hər birimizə bir dost kimi, bir insan kimi hörmətimiz var və düşünürəm ki, hər il yeni modellərlə, yeni kolleksiyalarla xanımlarımızı sevindirəcək. Uğurlar arzulayıram. Və arzu eləyirəm ki, 2020-ci ildə də hər zaman olduğu kimi bir az da artıq xanımlarımızın zövqünü oxşaya biləsiniz. Uğurlu, xeyirli, davamlı olsun inşallah. Eyni zamanda yeni ilinizi təbrik edirəm. Çox gözəl mən söylədiyim kimi. Bu aplikasiyalar ayrı, burada xəzdəri ayrı, bel hissəsində ayrı, yəni modeli çox gözəl, çox. Ekskluziv modeldir, dünyada cəmi bir ədəddir Nasbəri xanım. Bəli, prinsessalara layiq. Tək ki, bizim xanımlara, bax, belə gözəl, qiymətli, ümumiyyətlə həyatda qiymətli hər nə varsa bizim xanımlarımıza inşallah nəsib olsun. Mən bunu arzu edirəm. Amin, amin. Və arzu edirik ki, xanımlar xəzi sevirlər. Hər xanımın heç olmasa bir xəzi olsun. Amma ki, kiminsə də varsa da yenə də. Temin Azərbaycanda varsa, mən hesab edirəm ki, bütün xanımlarımızda var. Filmin xəzin hər zaman həzzini yaşa.